Bismillahirrahmanirrahim. Bir gün İmam Cafer Sadık aleyhisselam bir kervanla hareket ettiği zaman haber gelir ona çatır ki karşıda quldurlar, pusku gruplar. Kervandakiler korkuya düşürler ve imama deyirler ki bizim bu kadar malımız var ve quldurlar bizim malımızı garet ederler. Korkuruk ki bu mallar bizim elimizden çıxa, belki sen onlardan xahiş edesin, size göre bize toxunmasınlar. İmam buyurdu, ne bilirsiniz? Belki onlar elə məni gözləyir. Karvan əhli imamdan bir tədbir görməsini istedi. İmam buyurdu, mallarınızı elə bir şəxsə tapşırın ki, dövr etdirib çoxalsın və bir vaxtda sizə artıqlamasıyla qaytarsın. Soruşdular ki, kime tapşıraq? Və imam buyurdu ki, aləmlərin Rəbbi olan Allaha tapşırın. Niyet edin ki, Allah quldurların şerrini bizden soğuşdursa, biz mallarımızın üçte birini sədəqə veririk ve Allah'ın yolunda bunu infaq edirik. Karvan əhli de razılaşdı ve imam buyurdu ki, artık Allah'ın amanındasınız, yolunuza devam edin ve yolda size heç kim toxunmaz. Karvan harekete başladı, bir qədər getmişdiler ki, quldurlar yolu kestiler. Ama quldurbaşı birbaşa imama yaxınlaşdı, onun elinden öpüb dedi, mən bu gecə Peygamber sallallahu aleyhi ve aleyhi ve sellemi yuxuda görmüşəm ve sizin haqqınızda mənə tapşırıq verdi. Sizi mənzil başına dək düşmənlərdən qorumaq istəyirik. İmam ona ərz edib buyurdu ki, sizə ehtiyac yoxdur. Sizin şərrinizi bizdən uzaqlaşdıran Allah, başqaların da şərrini mütləq şəkildə bizdən uzaqlaşdırarlar. Karvan da sağ salamat mənzilə çatdı. Karvan əhli malın üçdə birini sədəqə verib, sonra da elə bir qazanc əldə etdi ki, heyrətə düşdülər. İmam Sadık buyurdu ki, Allahla muamilənin bərəkətini gördünüz, indi bu işi davam edin. Hətta varlı bir şəxsə sual verirlər ki, sən necə oldu bu var dövlətə əldə elədin? Dedi, Allahla yarışa çıxmışdım. Dedilər, necə yarışa? Dedi, Allah mənə əta elədi, mən də əta elədim. Allah mənə göndərdi, mən də ehsan elədim. Dedilər, bəs bu işin sonu nə oldu? Dedi, mən Allaha məğlub oldum. Dedilər, necə məğlub oldun? Dedi, mən nə qədər çox verdimsə, Allah bir o qədər ondan artığını mənə verdi. Bəzən görsən, insanlar ruzinin və var dövlətin azlığından şikayet edirlər. Əgər insan bir şey Allahın yolunda verərsə, Allah mütləqdir ki, dünya və ahirətdə onun əvəzini artıqlaması ilə ona qaytaracaq. Assalamu aleykum və rahmetullah və bərəkatuhu.